Kəlbəcərə səfər edən Müdafiə Naziri Zakir Həsənov hərbi hissələrdə olub. Ermənistan Silahlı Qüvvələrinin bölmələri ilə üzbəüz mövqelərdə 3000 metr yüksəklikdə döyüş növbəti çəkən şəxsiyyətlə görüşən Müdafiə Naziri müdafiənin dayanıqlığı, hərbi qulluqçuların döyüş və mənəvi psixoloji hazırlığını yoxlayıb. Komanda müşahidə məntiqəsindən qarşı tərəfi mövqelərini izləyib. Nazirə məruzə olunub ki, posta döyüş növbəçiliyinin keyfiyyəti təşkili və aparılmasını təmin etmək məqsədi ilə bütün lazımi şərait yaradılıb. Müdafiə Naziri burada hərbi qulluqçular üçün yaradılan şəraiti yüksək qiymətləndirərək məmnunluğunu ifadə edib. Görüşdə hərbi qulluqçuların sosial məişət şəraitinin yaxşılaşdırılması istiqamətində görülən işlər barədə danışılıb və bu işlərin bundan sonra da davam etdiriləcəyi diqqətə çatdırılıb. Nazir döyüş qabiliyyətinin daha da artırılması ilə bağlı komandanlıq qarşısında müvafiq tapşırıqlar qoyub.